Salam, hər vaxtınız xeyir olsun uşaqlar. Bugün riyaziyyatdan monitoring tipli 4-cü sinifləri üçün testlərin izahını çəkəcəm. O gün qrupa atmışdım. Bugün isə izahını çəkib yükləyəcəm və izləyəcəksiniz. 31-ci sual. 0, 2, 5, 8, 3 rəqəmlərindən bir dəfə istifadə etməklə yazılan ən böyük tək ədəd neçədir? Ən böyük deyirsə, birinci olaraq verilənlərdən ən böyüyünü yazırıq. 8, ən böyük 8-dir. Tək ədəd deyirsə, təklikin yerinə təklərdən yazmalıyıq. Tək ədədlər hansılardır? 1, 3, 5, 7, 9 və sonu bunlarla bitən bütün ədədlər tək ədədlərdir. 5-i yazmırıq, 3-ü yazırıq. Niyə görə? Çünki biri var 8-in yanında 5-i yazsam, olacaq məsəl üçün 85.000. 3-ü yazsam, olacaq 83.000. Ona görə 3-ü tək olduğu üçün son atıram. Ortada qalır 2 və 0. 85.203 hansı bənddir? 85.203 D bəndi. 32. Verilən ədədlərdən hansını minliklərə qədər yuvarlaqlaşdırdıqda artır? Uşaqlar, minliklərə qədər yuvarlaqlaşdıranda artır deyirsə, yanında duran ədəd 5-dən böyük olmalıdır. Çünki 5-dən böyük olanda özündən əvvəlkin bir vahid artırır. Məsəl üçün 12.090-da 2-nin yanında 0 durub, olacaq o 12.000. 90 vahid azaldı. 23.678-də 3 minlikdir də, yanında 6 durub, olacaq 24.000. 322 vahid artdı, əgər səhv hesablamadımsa. C bəndində 64.463 olacaq 64.000. 463 vahid azaldı. D-də isə 45.336 olacaq 45.000, çünki 5-in yanında 3 durub. Yuvarlaqlaşdırmanı keçən bölmədə izahını vermişdim. Bu da 336 vahid azaldı. Ona görə də olur. Doğru cavabımız hansında artdı? B-də. 33. Modeldə verilmiş ədəddən 2348 vahid böyük olan ədədin yüzlük mərtəbə qiyməti neçədir? Modeldə neçə verilib? Yazaq. Burada 1-dir, yanında 2-dir, sonra 1-dir, ondan sonra 4-dür, axırıncı neçədir? 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. Bunun üzərinə 2348 vahid böyük olan 2348 gələndə 9-un üstünə 8, 17 yazacaq. Bir dəqiqə, bir yadda. Buradan kənardan yazıram. 4-ün üstə 1, 5, bir yaddaydı 6. Birisi 3, 4. Yüzlük soruşur deyirəm. Yüzlüyün yerində oldu 4. Yəni mərtəbə qiyməti olacaq 400 A bəndə. 2-nin üstə 2, 4, o da 1. Belə 14.467 biraz səliqəsiz oldu. Deməli, cavabımızda yüzlüyün yerində 4 durduğu üçün mərtəbə qiyməti də oldu nə? 400. Əgər mərtəbə vahidi desəydi, yüzlük olaraq 100 götürəcəkdik onu. 34-cü sualda restoranda dünən 1359 kiloqram, bugün isə dünənkindən, yəni 1359 kiloqramdan 3 dəfə az tərəvəz istifadə edildi. Dəfə sözü açar söz olaraq yadda saxlayın, vurma və ya bölmə deməkdir. Dəfə az deyirsə bölürük, dəfə çox deyirsə vururuq. Bugünü soruşur. Bugün restoranda neçə kiloqram tərəvəz alınıb? Dünən 1359 idi, bugün də ondan 3 dəfə az idi. Təbii ki, 1359-u 3-ə bölürük və cavabı alırıq 453 B bəndi. Keçirik 35-ci sual. Deyir, təsvirə, bir dəqiqə bunu belə yaxınlaşdıraq. Təsvirə uyğun riyazi ifadə hansıdır? Təsvirdə neçə dənə A var? 3, 4, 5 dənə. 5 vurulsun A. Əlavədə 3 verib bir dənə, yəni üstəgəl 3. 5A üstəgəl 3, o da olur C bəndi. 36-da deyir, hesablayaq. Verilən ədədi hesablayırsınız. 24.335-i vurursunuz 3-ə. Gəlin vuraq. Bir dəqiqə. Çox rəqəmlə də bir rəqəmlə də vurarkən bilirik ki, öncə təklikdən vururuq. 3, 5-im 15, 5 yazdıq bir yadda. 3, 3-üm 9, bir yadda 10, 0 yazdıq. Bir yadda 3-üm 9, yenə bir yaddaydı. 10, 0 yazırıq bir yadda. 3, 4-üm 12, bir də yadda 13, 3 yazdıq bir yadda. 3, 2-im 6, bir də yadda 7, 73.005.
Bunu vurup bunu alırsınız. Anında gidib A bəndini işarələyirsiniz və cavab səhv olur. Çünki çıxaq 45.274 var. Ondan da onu çıxanda 73.000-dən 45.000 qalır. 27.731 cavab D bəndi. 37-ci sualla davam edirik. Verilən məsələyə uyğun tənlik hansıdır? Aha, məsələ verib özümüzdən tənlik qururuq. İndi quraq. Sinifdəki şagirdləri 3 qrupa bölsək. Baxın, sinifdə neçə dənə şagird var? Məlumdurmu bizə? Xeyr. Məlum olmayanı nə edirik? Hər hansısa bir dəyişənlə götürürük. Burada bəndlərdə x-la verib x-la, yəni biz də x-la götürək. Götürək x-la. 3 qrupa bölsək deyir. Bunu bölürük 3-ə. Tənliyimizin birinci hissəsi məlumdur. X böl 3. C ilə D silindi. Sıradan çıxdı. Çünki x böl 3 ilə başlayır. Deməli cavabımız ya A-dır, ya B-dir. Hər qrupa 5 qız, 6 oğlan düşər. Hər qrupa 5 qız, 6 dənə də oğlan düşər. Sinifdə cəmi neçə şagird var? Təbii ki, qız da sinifdə oxuyur, oğlan da sinifdə oxuyur. Deməli, hər qrupda 5 qız, 6 oğlan, cəmi 11 şagird nəzərdə tutulacaq. 5 üstəgəl 6. 11 o da olur. Hansı bənd? B bəndi. Bərabərdir. 5 üstəgəl 6 kimi yazılacaq. Belə. 38-ci sual. Deyir ki, hasildən böyük rəqəmləri müxtəlif ən kiçik ədəd neçəyə bərabərdir? 234-ü vurursunuz 124-ə. Bu 3 rəqəmlə də 3 rəqəmlə də vuranda ümumiyyətlə 234 vurulsun 124 göstərəcəm burada. Təkliyi götürüb hər birinə yazırsınız. Onluğu götürüb görəndə təkliyin altını boş-boş deyirsiniz. Sonra yüzlüyü də vuranda yüzlüyün altından yazırsınız və cavabları toplayırsınız. Cavabları topladığımız zaman siz orada təbii ki cavabı alacaqsınız 29.016. Bizə bəndlərdə isə o bənd yoxdur. Niyə görə? Olsa da onu götürmürük. Bizdən həmin hasildən böyük olan, yəni o 29.016-dan böyük olan rəqəmləri müxtəlif ən kiçik ədəd neçəyədir? 29.017. Rəqəmləri müxtəlifdirmi? Bəli, 290117 müxtəlifdir və 29.016-dan böyük rəqəmləri müxtəlif ən kiçik ədəddir. Keçək 39-cu suala. Fəhlə 2 ilə 790.848 detal hazırlayır. 2 ilə. O bir aya neçə detal hazırlayır? Deməli, uşaqlar, bunu 2 üsulla eləyə bilərsiniz. 790.848-i 2-yə bölüb 1 ili tapıb, sonra oradan da 1 ildə 12 ay varla həmin ədədə 12-yə bölüb də tapa bilərsiniz. Bu təbii uzun yoldur. Amma sadəcə mən deyirəm ki, yəni deyərkən ağlınıza o gəlirsə, yanlış düşünmürsünüz də, doğru düşünürsünüz. O yolla da tapa bilərsiniz. Və yaxud da 1 ildə 12 ay varsa, 2 ildə də nə qədər ay var? 2 ildə var 24 ay, bəli. 790.848-i bölürsüz 24-ə. Bunda ağaclı bölmə ilə gəlin burada göstərim yuxarıda. 790.848 ağaclı bölmə ilə bu formada bölürük 24-ə. 7 24-ə bölünməz, ona görə 79-u götürürük, 24-ə bölürük, düşür 3 dəfə. O qayda ilə bölə-bölə gedirik və 3 dənə 24-üm eləyir 72. Qaldı 7, 70-i gətirdik. 70-in içində 24 neçə dənədir? Təbii ki 2 dənədir. 3 dənə götürsək 72 eləyəcək, amma bizdə 70-dir ona görə. O da eləyir 48. Ondan 10 çıxanda nə qalır? 22 qalır. 8-i gətiririk. 228-i böləndə düşəcək neçə dəfə? 8 dəfə yox. 9 dəfə. 32.009. Bəli, elə heç ardın davam eləmədən cavabı tapa bilirik ki, indi sizdə dəftər ruçkada daha rahat bölə bilirsiniz. Həm də mən vaxtın çox getməsin, yəni vaxt az olsun deyərəkdən təxmini təqribi deyib cavabları deyirəm. Əsas odur yolun başa düşürsünüz. O qaydada dəftərinizdə bölüb də tapıb rahatlıqla yaza bilərsiniz. Səhv əgər fikirləşmədimsə, səhv bölmədimsə 32.952 olacaq cavabımız. Keçək 40-cı suala.
Verilən xəttə nəzərən A nöqtəsi ilə simmetrik olan nöqtənin koordinatlarını tapın. Simmetrik nədir? Yəni bu tərəfdə nə qədər varsa o digər tərəfi ilə üst-üstə düşməlidir. Baxırıq bu verilən xəttdən A nöqtəsindən neçə dənə dama var? 1, 2, 3. Bunun 1, 2, 3 damasım digər tərəfə gedək. 1, 2, 3. Gəlir bura. Bura. Bax, bura. Biraz da qaralayayım. Aha. Bura simmetrik düşür neçəyə? Hansı koordinata? 8-ə təbii ki. 8 və 9 hansı bənd? D bəndi. 41-də verilən fiqurun yandan görünüşü hansı variantda verilmişdir? Yan görüntüsü təbii ki A bəndi. 43, 42-də bir dəqiqə uşaqlar. 42-də 3 ədədin cəmi 524-dür. 3 dənə ədədin cəmi 524-dür. Birinci ədəd, deməli burada bunun tam hissə modelini eləsək 3 dənə ədəddən gedir söhbət. Birinci ədəd, ikinci ədəd, üçüncü ədəd. Bu 3 ədədin cəmi neçədir? 524-dür. Eləmi? Birinci ədəd ikincidən 116 vahid böyükdür. Yəni 524-dən birinci ədəd ikincidən böyükdür. Birincinin üstü 116-dır. Üçüncü ədəd isə ikincidən 2 dəfə böyükdür. Bu 2 dəfə, yəni burada 2 dənə kvadrat var. 2 dəfə böyükdür. Neçə kvadratımız olub? 4 kvadrat üstə gəl 116 bərabərdir 524. Bunu x-la da qeyd edə bilərsiniz tənlik kimi. 4x üstə gəl 116 bərabərdir 524. Yəni 524-dən 116-nı çıxırsınız. Qalır neçə? 500-dən 100 çıxırıq 4. 24-dən 16 çıxdıq 8. 408. 408-i də 4 dənə kvadrat var da 4-ə bölürük. Tam hissə modelində kvadratların sayına bölürük və düşür 408-i 4-ə böləndə 102. Eləmi? Bizdən 3-cü ədədi soruşur uşaqlar. 3-cü ədəd neçə hissəyə bərabərdir? 3-cü ədəddə 2 dənə kvadratdır. 102, 102, yəni 204. O da oldu B bəndi. Keçək digərinə. 43, 44, 45-ci sual cədvəllə bağlıdır. Deyir, cədvəldə fermadakı heyvanların sayı verilmişdir. Buna əsasən 43, 45-ci sualları cavablandırın. İnək 120, dənə qoyun 400, keçi 24, toyuq isə 540. Fermada cəmi neçə heyvan var? Bunların cəmini tapırsınız. 120 üstə 400, üstə 24, üstə 504 edir 1084. Əgər səhv hesablamadımsa. 1084. A bəndi. Bu niyə götürmədi? Qoyunların sayı inəklərin sayından neçə vahid çoxdur? Qoyun neçə dənədir? 400. İnək neçə dənədir? 120. Nə qədər çoxdur? 280. C bəndi. Toyuq və keçilərin sayları cəmi nə qədərdir? Toyuq və keçi. Toyuq nə qədərdir? 540. Keçi nə qədərdir? 24. 564. O da elədir A bəndi. Keçirik 46-cı suala. Elvinin qardaşı maraqlı məsələdir bu. Diqqətli olun. Elvinin qardaşı qiyməti 3945 manat olan kompüter almaq istədi. Kompüter almaq istəyib və kompüterin qiyməti 3945 manatdır. Mağaza bu kompüteri 15 ayda məbləğin 5də 1 hissəsi qədər əlavə ödəməklə təklif edir. Deməli 15 aylıq kredit götürür və onun 15 aylıq biri var nəqd qiymət, bir də var kredit götürəndə bilirsiniz ki, üstünə 10 faiz gəlir. 15 aya həmin bu məbləğin, yəni 3945-in 5də 1 hissəsi qədər pul üstünə gələcək. Bunun üçün mağazaya ümumilikdə nə qədər pul ödəmək lazımdır? 3945-in 5də 1 hissəsini tapırıq. Ədədin hissəsini necə tapırdıq? Ədədi hissə göstərən ədədin məxrəcinə bölüb sürətinə vururduq. Yəni 3945-i 5-ə bölürük. 39-u 5-ə böləndə 7 dəfə, 7 5-im 35. 4 qalıq 44-ü böləndə 8 dəfə, 4 qalıq 45-i böləndə 5 dəfə. 785-i də 1-ə vuranda, sürətə vuranda elə 785 edir. Bu üstünə gələn faiz məbləğidir. İndi öz qiyməti nə idi? 3945. 3945-in də üstünə 785-i gəlirik, toplayırıq. Olur 4000 nə qədər? 730 neçə olmalıdır? 5-in üstə. Nə qədər pul ödəməlidir? Beş yox, 9 burada. 785 və 789. O da olacaq 4734 manat. Keçirik digər səhifəyə.
47 maraqlı sualdır. Deyir ki, Kənan 5 ağ rəngli kubu yanbayan düzüb kuboid düzəltdi, gözəl. O kuboidi qırmızı rəngə boyadı. Bu kuboidin bu baş tərəfdə olanla bu baş tərəfdə olanın neçə üzü boyanacaq? 4 üzü boyanacaq. 2 üzü qalacaq. Ortada qalanların isə 2 üzü əvəzinə itəcək. Hər kubdan belə deyək. 2 üz aşkarda qalsa, 5 kuboidə 10 dənə rənglənmiş olacaq. Amma bunlardan baş tərəfləri buradan artıq olduğuna görə o 2 üzü, boyanan üzü o 10 dənədən çıxacaq, qalacaq 8. Əgər doğru düşündümsə. Təsvirə uyğun onluq kəsir hansıdır? Təsvirə uyğun onluq kəsir. Təsvirdə baxın, yüzlük kvadrat verib bu sizə. Bu yüzlük kvadrat eləmi? 1 100, 2 dənə 100, eləmi? Burada neçədir? 65. 2 dənə tamdır. Yəni 2 dənə yüzlük tamdır. Bir də burada 6 dənə, bu da 5-ə 65. Yəni 2 tam %65. Hansı bənd olacaq? B bəndi. Tam olanı virgüldən ayırırıq. Bunun adi kəsrə çevrilmiş forması isə, yazılışı isə uşaqlar 2 tam, məxrəcdə 100, sürətdə 65. Bax, yazılış forması belədir. 49. Kassadakı pulun əvvəlcə 7/2 hissəsini, sonra isə 7/3 hissəsini xərclədim. Kassada pulun hansı hissəsi qaldı? Uşaqlar, məxrəci 7 veribsə, deməli tam hissə 7-də 7-dir. Tam hissə, tam nədir? Bütöv, yəni 1. Biz 1-i riyaziyyatda nə zaman alırıq? Eyni ədədi eyni ədədə böləndə. Burada verilən məsələdə də 7 veribsə, əgər bunu, eləmi? Deməli, bunun tam hissəsi 7-də 7-dir. Çünki 1-i almaq üçün sürət məxrəc eyni ədəd olmalı. 7-ni 7-yə böləndə 1 düşür də. Məsəl üçün 5-də 5 1 deməkdir. 10-da 10 1 deməkdir. 8-də 8 1 deməkdir. 100-də 100 1 deməkdir. Sürət məxrəcə böləndə 1 qalmalıdır. Bunun 7-də 2-si 7-də 3-ün xərcləyib. Yəni 7 dənədən 5-in xərcləyib də 2/3 5-in xərcləyib. 7-də 7-dən 7-də 5-in xərcləyib, qalıb 7-də 2-si. 50-də 50 və 51. Deyir ki, perimetri 42 sm olan düz bucaqlının uzunluğu neçə santimetrdir? Uşaqlar, enin verib 6. Eləmi? Bura 6-dırsa, təbii ki, bu qarşı tərəfi də 6-dır. Çünki düz bucaqlının qarşı tərəfləri bərabərdir. 6 6 ilə də 12. Bu perimetr nədir? Ümumiyyətlə, perimetr nə deməkdir? Tərəflərin cəmi deməkdir. Burada düz bucaqlının 4 tərəf var. 4 dənə tərəfin cəmidir. Və bilirik ki, düz bucaqlının qarşı tərəfləri bir-birinə bərabərdir. 6 6 12. Eləmi? Buraların cəmi 12-dir. 42-dən 12-ni çıxırıq, qaldı 30. 30 santı, bax, bura ilə buranın cəmidir. 30-u da 2-yə böləndə bir tərəf uzunluğu tapırıq ki, 15-dir. C bəndi. 51. Boş xanada neçə olmalıdır? 2 saat 120 saniyə. Dəqiqə ilə verib. 2 saatımız bilirik 120 dəqiqədir. 1200 saniyə neçə dəqiqədir? 1 dəqiqəmiz 60 saniyə olduğunu nəzərə alaraq 1200-ü 60-a bölürük ki, dəqiqəni tapaq. 120-ni 60-a böləndə 2 dəfə 0-ı datdıq yanına 20 dəqiqə. 2 saatımızda 120 idi. 120-nin üstədə 20 dəqiqə olacaq 140 dəqiqə. Keçək digər tərəfə. 52-ci məsələmiz. 52-də deyir, gəmi 50 km/saat sürətlə limana 3 saata çatdı. O 25 km/saat sürətlə hərəkət etsə limana neçə saata çatar? 50 km bilirik ki, 50-ni 25-ə böləndə 2 dəfə az olar da. 50 ilə gedəndə əgər 3 saata çatırsa, 25 ilə gedəndə də təbii ki, 6 saata çatacaq. Sadə bir məntiqi bir yolun dedim bunu sizə. 53. Verilən fiqurun sahəsi neçə vahid kvadratdır? Vahid kvadratı uşaqlar, ibtidai sinif həcmində sizə bir kvadratı bir vahid olaraq, bir kvadrat vahid olaraq nəzərə tutursunuz. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13. Bu paraları birləşdirib bir yaradırıq. Bir dənə kvadrat. 13 idi də, səhv eləmirəmsə, oldu 14. Bununla da bunu birləşdirsə 1 yaranar. 15 vahid kvadrat. Paraları birləşdirin bu tip məsələlərdə. Oy. Bir dəqiqə.
54 və 55-ci. 54 2 pul qabında cəmi nə qədər pul var? Pulları hesablayırsınız. İndi mən bilmirəm, düz görəcəm, səhv görəcəm. 1, 2, 3 manat, 20, 24, 3 manat 24 qəpik. 3, 24. Burada da var 5, 6, 7, 20. 7, 20. Elə də nə? 10 manat 84, 44 qəpik. 84 hardan gəldi? 55. Düzbucaqlı paralelipipedin həcmi 144 desimetrin kubudur. Onun oturacağınız sahəsini tapın. Oturacağınız sahəsini tapaq. Baxın, bunu santimetrlə verib. 30 santimetr neçə desimetrdir? Təbii ki, 3 desimetrdir. Bircə dəqiqə uşaqlar. 3 desimetrdir. Baxın, bəndlərdə də desimetrlə verib. Əgər santi ilə versəydi, santiya çevirib hesablayardıq. 144-ü 3 destiyə böldüyümüz zaman neçə qalacaq bizim üçün? 14 3-ə 4 dəfə. Dəqiqə. 24-də 3-ə düşəcək 8 dəfə. 48 desimetrin kvadratı olmuş olacaq. Bu neçənci sual idi? Dəqiqə. 55 bəli. Arda hanı bunun? 56 bəli. 56 tonun kiloqrama çevrilməyinə aiddir. 8-ə 1 ton neçə kiloqramdır? Bunun üçün siz bu tipli məsələlərdə 1 tonun neçə kiloqram olduğunu bilməlisiniz. 1 tonumuz neçə kiloqramdır? Bəli, 1000 kiloqramdır. 1000-in 8-də 1-ini tapırsınız. 1000-in 8-də 1-i də 1000-i məxrəcə bölməkdir. Ümumiyyətlə, ədədin hissəsini tapmaq, bayaq da dedim, məxrəcə bölüb sürətə vurmaqdır. 1000-i 8-ə bölürük 125, 125-i də 1-ə vuranda elə olur. Bir dəqiqə, 125. Cavab D bəndə. 57 sahəsi 81 kvadrat metr olan kvadratın perimetri neçə santimetrdir? Aha. Deməli, santimetrlə verib. Metr kvadratı ilə verib. Cavabı isə santimetrlə tapmaq istəyir bizdən. Bunu şəkil çəkərək göstərəcəm sizə uşaqlar. Baxın, bu kvadrat. Eləmi? Sahə nədir? Enin uzuna vurulması deməkdir sahə. Perimetr bütün tərəflərin toplanmasıdır. Sahə isə enin uzunluğa vurulması deməkdir. Və kvadratın biz bilirik ki, bütün tərəfləri bir-birinə nədir? Bərabərdir. Eyni ədədi eyni ədədə vuranda 81 olmalıdır. Neçəni neçəyə vuranda 81 edir? Bəli, 9. Deməli, kvadratımızın tərəfi 9-dur. Tərəf 9-dursa bunun perimetri neçədir? 4 dənə 9-u toplayanda neçə edir? Və ya 4 9-um edir 36 metr. Amma uşaqlar bizdən cavabı santimetr soruşur. 36 metr. B bəndi sizi çaşdırmasın. 36 metr yox, 36 santimetr verib burada. 1 metrim neçə santıdır? 1 metrim 100 santıdır. Bəli. 36-nı da 100-ə vurmaq, yəni 36-nın yanına 100-ün 2 sıfırını atmaq deməkdir. O da olur A bəndi. Çoxunuz bax burada santimetr, metr söhbətinə görə səhv etmişdiniz. 58, 59 və 60-cı suallarımız açıq tipli tapşırıqdır. Çox da maraqlı tapşırıqdır. Diaqram verib, oğlanları verib mavi rənglə, qızları verib bənövşəyi rənglə. Gəlin, indi suallara baxaq. 58. Bazar ertəsi dərnəyə cəmi neçə uşaq gəlir? Bazar ertəsinə baxaq. Bazar ertəsinə baxaq. Bazar ertəsi 15 dənə qız, 25 dənə oğlan neçə elədi? 40 dənə. Bazar ertəsi deməli 40 uşaq gəlir. 40 yazanlar bəli, düzdür. 5 gün ərzində dərnəyə cəmi neçə oğlan gəlir? Burada isə sadəcə oğlanları toplayırıq biz. Oğlanlar mavi idi. Eləmi? Bazar ertəsi 25, çərşənbə axşamı neçə idi? 10. Elə də 35, çərşənbə 35, 35, 35, 70, cümə axşamı 40. 70-in üstə 40 neçə elədi? 110 və cümə günü 20, 130. Bəli, 130 yazanlar doğru yazmışsınız. 60-cı və sonuncu sualımız çərşənbə axşamı gələn qızların sayı. Çərşənbə axşamı, yəni ikinci gün gələn qızların sayı. Cümə axşamı və cümə günü gələn qızların ümumi sayından neçə nəfər azdır? Uşaqlar, çərşənbə axşamı, yəni ikinci gün qızlar nə qədər gəlib? 30 dənə. Cümə axşamı və cümə
gəlib qızlar nə qədər? 15, bir də 35. 15-in üstü 35 gəlirik, cəmin deyir. Çünki eləyir 50. 50-dən 30-u çıxanda çərşənbə axşamı gələn qalır 20. 60-cı sualımızın da cavabı oldu 20. Burada oldu 20. Burada tapdıq 130. Burada da tapdıq 40. Belə, testlərimizin izahı bu qədər. Kanala abunə olaraq yüklənən dərslərdən xəbərdar ola bilərsiniz. Uğurlar hər birinizə.